Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafı, qəbul olunan dövlət proqramlarının icra vəziyyəti, ayrı-ayrı sahələr üzrə görülən işlər və baş verən ən son yeniliklər. Muxtar Respublika sakinlərinin yaşayış səviyyəsi və həyat tərzi, onların iqtisadi, sosial və digər xidmətlərdən istifadəyə çıxış imkanları. Bir sözlə, Naxçıvanda bütün sahələrdə əldə olunan uğurları inkişaf edən Naxçıvan verilişində izləyə bilərsiniz.